Çünki maşqələmiz yağlı sulu boyalı natürmortdur. İndi mən çalışacağam sizə bunun başlamağını və işi tamamlamağının hamısını çalışacaq bu 1 saatda sizə hamısını izah edeyim. Beləliklə başlayaq, diqqətli olun. Gördüyünüz natürmort 3 predmetdən deyirik ibarətdir. Birinci rəsmdə olduğu kimi belə işlərin hamısında komponovka deyilən bir amil var, onu mütləq nəzərə almalıq. Yəni, kağıza, ağ vərəqə gördüyümüz natürmortu düzgün yerləşdirmək. İndi başlayıram, baxın bu prosesə. Yəni, gördüyümüz kimi küpədir, almadır, nardır. Bir də arxadan parça. Ona biz də drapirovka da deyirik. Gördüyünüz kimi qurduq bunu işi. İndi yağlı boyayla başlamağın metodikasını sizə mən çalışacağım, izah edeyim. Quruma vaxtı bu köməkçi xəttlər ki, mən çəkirəm, bunlardan mütləq istifadə edin ki, qabınız yıxılmasın. Gördüyünüz kimi küp burada dominant saldığına görə birinci bunu tuzdururuq. Sonra yanında bu meyvələri, natürmortu biz qurub və başlayırıq ki. Başlamamışdan öncə bu artıq xəttləri çalışıb hamısını silmək lazımdır. Yəni köməkçi xəttləri. Gördüyünüz kimi artıq xətt qalmadı demək olar burada. Burada da müstəvini göstəririk və başlayırıq işə. Mütləq yanımızda bizim palitra olmalıdır. Palitra o plastmasdan da ola bilər, adi kağızdan da ola bilər. Birinci mütləq biz ən arxada olan bizdə bu fonu göstərməliyik. Deməli, o bizdə
Buyurdu. Ona biz fon deyirik. Sonra biz bu parçanı ümumi rəngini veririk. Yəni rəng ağ rəngdir. Ağ rəngdə bilirik ki, bizdə iki rənglə işlənilir. Göylə bir də qara ilə. Akvarellə işləyəndə sulu boya ilə suyun axmağından qətiyyən qorxmayın, çünki o onun elə sulu boya ilə işləməyinin bir göstəricisidir. Biz bu fonla qurtardıq. Yəni birinci mərhələsini keçirik, bu küpəni rəngini axtarıb tapırıq. Ən işıqlı yerini göz saxlayırıq, qalan yerlərini bir dənə ümumi rəngə salırıq, yəni gördüyümüz küpənin rənginə. Bu birinci mərhələsidir hələ bu işin. Gördüyünüz kimi sudan çox istifadə olunur burada birinci elə mərhələdə. Sonra bu meyvələrin ümumi rəngini tapırıq.
Gördüyünüz kimi burada da bu ağ blitz deyilən şey var. Onun işıq düşən yerini saxlayırıq birinci mərhələdə. Sonra keçirik bizim bu şirin nara. Biraz gözlüyürük. Ona görədir ki, bu rənglər bir-birinə qarışmasın. Çünki biz birazdan keçəcəyik küpə ilə başlayıb və işi tamamlamağa.
Gördüyünüz kimi ümumi 30 durduq biz bu rəhləri yerinə. Bir balaca biz gözləyib, biraz gözləyirik ki, suyu özünə çəkilsin, sonra işləmək lazımdır. Ki, qarışmasın, yenə bayaq dediyim kimi, qıras qala birbirindən. Thank you.
Yəni ümumi aydın oldu da sizə ki, yəni bu işin texnikasını sizə göstərirəm. Yəni nə işlənməli işlənilir. Axmaqdan da qorxmayın bəxt dediyim kimi. Bu ona görə də buna biz sulu boya deyirik. Biz indi gözləməliyik ki, biraz qurusun ki, o axırıncı o heyləni göstərək sizə, akkordlarını. Normal mi dedi?
Mənə gəlir ki, elə bu mərhələdə belə, bu qədər eləyə bilsəniz, böyük şeydir, biraz qurusun.
O ki, biz qutardıq. Belə mərhələdə çalışmaq lazımdır ki, bu sulu boyanın işləyəndə çox onu o quaş səviyyəsinə çatdırmaq düzgündür. Bax, belə səviyyədə işləsəniz, normal bir şeydir. Diqqətinizə görə çox sağ olun.